Şəmkir polisi xidməti ərazisində karantin rejiminin tələblərinə ciddi nəzarəti davam etdirir. Bugünə dək rayonda 1000-dən çox şəxsə inzibati protokol tərtib edilib, 15 nəfər yerli məhkəmənin qərarı ilə həbs olunub. Polisin növbəti reydində əməkdaşımız Natiq Hüseyn də iştirak edib. Təfərrüatlar nələrdən ibarətdir, onun və obyektivinin gözü ilə biz də gətirək ekranlara görək. Salam əlmət edirəm. Xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət etmək məqsədilə Şəmkir rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş rejimində xidmət davam etdirir. Sakinlər arasında profilaktik söhbətlər aparılır, gigiyena və izolyasiya tədbirlərinə əməl etmək tapşırılır, dezinfeksiya edici vasitələrdən istifadə tövsiyə olunur. Eləcə də rayon ərazisində patrul və stasionar postlar təşkil edilərək sürücülərin qaydalara əməl etməsinə nəzarət olunur. Əfsuslar olsun ki, aparılan yoxlamalar zamanı qoyulan tələblərə əməl etməyən, hətta sərxoş halda sərnişin daşımı ilə məşğul olanlara rast gəlinir. Zəhmət olmaz sənətləri sahibim edin. Burada sənətlər yoxdur sənətlər. Sözün və sən var. Ha? Var. Yaxına şuradan əfəsəsiz başlıqda yoxdur ya. Yaxına. Gün ərzində aparılan yoxlamalar zamanı tələblərə əməl etməyənlərlə yanaşı avtomobillərdə konstruktiv dəyişikliklər və digər qadağanizi vasitələr quraşdıran sürücülər də aşkar edilib. Onlar barəsində də qanuna müvafiq tədbirlər görülüb. Keçirilən reydlər zamanı ümumilikdə karantin rejiminin tələblərini pozmuş 1038 fakt aşkarlanmış, onlardan 15 nəfər şəxs barəsində rayon məhkəməsinin qərarı ilə inzibati həbs seçilmişdir. Həmçinin xüsusi karantin rejimi qaydalarını pozmaqla əlavə səlahiyyət əldə etmək məqsədi ilə 8103 icazə sisteminə qeyri-dəqiq məlumatlar ötürən şəxslər barədə Daxili İşlər Nazirliyi və Şəmkir rayon polis şöbəsinin əməkdaşları ilə birgə həmin şəxslər tərəfimizdən müəyyən olunaraq onların barəsində müvafiq qanunvericiliyə uyğun olaraq tədbirlər görülməsi davam etdirilir. Bundan başqa rayon ərazisində pensiya və müavinətlərin verilməsi ilə bağlı bankomatların önündə yarana biləcək sıxlığı nəzərə alaraq nəzarət tədbirləri gücləndirilib. Ara məsafəsinin qorunması üçün lazımi tədbirlər yerinə yetirilir. Vali Hanaroğlu, Natiq Hüseyn, Kamran Laidzadə, Şəmkir.